İyunun 27-sində ordusu Poltava vilayətinin Kremençuk şəhərində Amstor ticarət mərkəzinə raket zərbəsi endirib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Raket zərbəsi nəticəsində azı 20 nəfər yaralanıb, onlardan 9-unun vəziyyəti ağırdır. Ölənlərin sayı dəqiqləşdirilir. Poltava vilayət administrasiya rəhbəri Dmitri Lunin hadisə zamanı ticarət mərkəzində 1000-dən artıq adamın olduğunu deyib. Raket zərbəsindən sonra baş verən yanğının görüntülərini təqdim edirik. Стены начинают падать стены, а там людей внутри перезаводят. Сейчас их еще наебнется.